Salam hörmətli Excel sevərlər. Pivot cədvəllərimizlə bağlı video dərslərimiz davam edir. Bu dəfəki dərsimizdə sizə son 4 həftənin satışlarını pivot cədvələ necə gətirməyin qaydalarını göstərəcəyik. Bunun üçün bizə bəzi köməkçi funksiyalar lazım olacaq. Tutaq ki, bizim belə bir cədvəlimiz var. Tarixlər, məhsul və ona uyğun olaraq satışlar göstərir və biz bu tarixlərdən son 4 həftənin, yəni son 28 günün satışını göstərmək istəyirik. Bunu biz müəyyən eləmək üçün ümumiyyətlə aralığı müəyyənləşdirməliyik, yəni sonuncu gündən və ondan əvvəlki 28 günü. Bunu müəyyən eləmək üçün bizə today və weekday formulları kömək olacaq. Gəlin köməkçi sütunlardan müəyyən bir şeylər yaradaq. Gəlin öncə həftə adında belə bir sütun yaradaq. Burada həftənin gününü biz müəyyən edəcəyik. Gəlin belə bir şey quraq, hələ ki göstərim sizə nədir. Tutaq ki, 18 iyun 2021-ci il. Bunu hansı həftənin hansı gününə düşdüyünü bilmək üçün mən tarix xanasını qeyd edib və burada return type bizə hansı formatda göstərsin, onu seçmək lazımdır. Əgər bizim həftəmiz, məsələn, bazar gündən başlayır və şənbə gününə qədər davam edirsə, tip kimi birinci tarifi götürə bilərik və s. İndiki halda biz 2 nömrəni götürməliyik, çünki normalda bizim həftəmiz bazar ertəsindən başlayır və bazar gününə qədər davam edir. Enter düyməsini bassam, görürəm ki, 18 iyun 2021-ci il həftənin 5-ci günüdür. Və hər tarixin yerləşdiyi həftənin birinci gününü tapmaq üçün, yəni belə deyək, bazar ertəsi gününü tapmaq üçün buradan tarixin özündən və weekday formulasına çıxmaq lazımdır. Bu deməkdir ki, 18 iyun 2021-ci il hansı həftəyə düşürsə, onun bazar ertəsi ayın 13-ü eləyir və s. Gəlin formulamızı sona kimi verək. Baxın, belə bir format alındı. Bundan başqa artıq biz burada əsas formulamızı yazırıq. Gəlin bura filter sütunu yarada. Filter sütununda end funksiyası verirəm. End funksiyası bizə nəyə kömək edir? Məhz həmin aralığı müəyyənləşdirir ki, 1 və 28 gün, son 28 gün arasında olan tarixləri bizə bura true və yaxud false olaraq nəticəsini versin. Və belə bir şey yazırıq. End. End bildiyimiz kimi elə bir funksiyadır ki, oradakı bütün kriteriyalar cavabı, yəni müsbət, yəni qane eləməlidir bizi və yaxud etməməlidir. End bu bugünkü günə bərabər olsun və yaxud ondan böyük olsun. Objektin bu formula. Burada yenə type olaraq 2 seçirəm və burada minus 28 günü çıxıram. Bu deməkdir ki, əgər mənim tarixim 28 gündən böyükdürsə və yaxud ona bərabərdirsə, ondan əvvəlki günə və həm bu şərt ödəsin, eyni zamanda əgər bu today yazıram və ondan həftəni çıxıram, həftənin gününü. 1-ə bura type 2 qoyaq və end funksiyasını bağlayaq. Burada true verdi. True ona görə verir ki, 18 iyun əslində son 28 gün aralığına daxildir. Formulamızı aşağı daxsaq, burada da. Məsələn, false burada nə üçün verir? Çünki 8 may artıq 28 günü keçmiş sayılır. Son 28 günü aid deyil. Bu hətta 2020-ci ildir və s. Artıq biz pivot cədvəlimizi qura bilərik. Pivot cədvəlimizi gəlin eyni səhifədə quraq ki, daha rahat şəkildə nümayiş etdirə bilək. Bunun üçün mən cədvəl aralığımı seçirəm. Diapazonun gəlin bunları cədvəl aralığımı seçəndən sonra insert menüsundan pivot table daxil edirəm və burada existing worksheet, yəni mövcud olan səhifədə gəlin bu xanaya yerləşdirək. Key düyməsini bastıqda
pivot cədvəlin menüsü açılır və mən burada filter ilə sütununu filter bölməsinə yerləşdirirəm. Baxın, burada filter. Ondan sonra tarixləri sətirlərimin üçün əlavə edirəm və satışlarımı artıq dəyərlər olan bölməyə yerləşdirirəm. Filterdə sadəcə true olan nəticələri saxlayıram. Burada qeyd olunan tarixlər son 28 gün, yəni son 4 həftənin nəticələridir. Və hər dəfə siz bura datanıza yeni məlumatlar daxil etdikcə, sadəcə burada pivot cədvəldə refresh edərək məlumatları yeniləyə bilərsiniz. Bir şey nəzərdə çatdırım ki, son 4 həftənin nəticəsini görmək istəyirsinizsə, burada müvafiq olaraq 28 gün, məsələn 6 həftənin nəticələrinə baxmaq istəyirsinizsə, burada 42 gün və s. belə şərtlər daxil edə bilərsiniz. Ümid edirəm faydalı oldu. Təşəkkür edirəm. Sağ olun.